about those comments. I'm way too numb, yeah. It's way too dumb, yeah. I get those goosebumps every time. I need the Heimlich. Throw that to the side, yo. I get those goosebumps Akşamınız xeyir dostlar, hər kəs salamlayıram. Bugün yeni bir video ilə qarşınızdayam. Bu videoda sizə futbolda sarı kart haqqında məlumat vermək istəyirəm. Daha doğrusu sarı karta mərc eləmək haqqında məlumat vermək istəyirəm. Hansı hallarda və nə cür mərc olunur? Bu video əslində iki hissədən ibarətdir. İlk videonun, yəni bu ən sadə üsulu haqqında indi məlumat verəcəm. Lakin istək gələrsə, əgər bəyəni gələrsə, istək gələrsə, sabah bu ikinci video, ikinci hissəsini seçəcəm videonun və belə deyim, daha güvənli taktikada ikinci çəkəcəyim video. İnşallah bu videoya baxarsınız. Əgər istək olarsa, o videonu da çəkib sabah paylaşaram. Deməli, məlumat vermək istədiyim hal-hazırki taktika sırf İngiltərə Premier Liqaya aiddir. Yəni son turdakı son oyunlarda göstərəcəm misal. Əvvəlki oyunlarda istəsəz, yəni özünüz baxa bilərsiniz. Deməli, gördüyünüz kimi son turda hardasa 10-a yaxın oyun olubdu Premier Liqada və bu Premier 10 oyunun 7-sində mən dediyim üsul keçərli olubdu. Yəni cəmi 3 oyunda olmayıb, gəlməyibdi. Yəni bu da təbii haldır. Yəni heç bir taktika 100% nəticə vermir. Sadəcə seçib daha uğurlu mərc eləyə bilərsiniz oyunları seçib içindən. Deməli, taktika nədən ibarətdir? Çox uzatmadan keçmək istəyirəm taktikaya. Birinci hissə sarı kartdır. Birinci hissə 0-5 üst, daha doğrusu 0-5 üst seçimidir. Bir-bir, yəni özünüz də baxa bilərsiniz. Misal üçün, Arsenal-Watford oyunu ilk oyun idi. Açısın, aha. Görürsünüz ki, oyunun 35-ci dəqiqəsində və 45-ci dəqiqəsində hətta 1-5 üstü olubdur sarı kart. Növbəti oyun Burnley-Brighton oyunudur. Ya, bu oyunda görürsünüz, 5-ci dəqiqədə artıq sarı kart var idi. West Ham-Aston Villa oyunudur. Bu oyunda da səhv eləmirəmsə, ilk hissə sarı kart olubdur 0-5 üstü. Bəli, 23-cü hətta 1-5 üstü olubdur. 23-cü və 41-ci dəqiqələrdə. Və beləliklə, yəni bu oyunlara özünüz də baxa bilərsiniz, son turun oyunlarına. 10 oyundan, səhv eləmirəmsə, 3 oyunda cəmi olmayıbdır birinci hissə. Qalan ikinci hissədə artıq onlarda da sarı kart olubdur. Bu da nədən ibarətdir? Niyə sırf Premier Liqada oynamaq məsləhətdir? Çünki Premier Liqada daha çobudluq, çobud oyun İngiltərə, yəni bilirsiniz ki, İngiltərə Liqası futbolu çobud futbolu ilə seçilir. Ona görə də sırf mərci İngiltərə Premier Liqasında eləmək bu mərci daha uğurludur, daha effektivdir. Sadəcə burada bir iki məqam var, onlara fikir vermək lazımdır. Oyun başladığı andan, yəni başlanğıc belə deyim də, əmsal harcısa 1.45, 1.50 əmsal olur. Bəzi oyunlar var ki, düzü daha da çox olur, lakin minimal 1.45, 1.50 əmsal olur. Yəni bir neçə dəqiqədən sonra artıq bu əmsal artır. Harcısa 1.70, 1.80, hətta 2 əmsala qədər qalxır. Gözləyib əmsal qalxdığı anda artıq siz birinci hissə 0-5 üst sarı karta mərc eləyə bilərsiniz. Məsələn, bu 10 oyundan 2 oyun seçib, haradasa 5 kupon hazırlaya bilərdiniz ki, yəni bu 5 kuponun rahat 3-ü, 4-ü, bəlkə də 2-si fərqi yoxdur, gələ bilərdi. Minimal əmsal da yəqin ki, burada 2-3 əmsal arası olacaqdı. Bu qədər, yəni bu dediyim kimi bu sarı kart taktikasının ikinci hissəsi də var, ikinci videosu da var. Təkrar edirəm, əgər bu videoya istək gələrsə, sabah ikinci hissəni çəkib paylaşmaq fikrim var. Sonda dostlar, onu demək istəyirəm ki, bizim yəni bu YouTube kanalında paylaşdığım videolar
Sırf sizin kazanmanız niyetiyle kazanmanız maksadıyla seçilen videolardı. Bunun karşılığında ben sizden ne pul bir şey etsin istemiyorum. Sadece videoları beğenmeyi ve kanala abone olmayı xahiş edirəm. Kanalımız yani budur. Təxminbaz Adam kanalıdır. Təxminbaz Adam kanalıdır. Ve gördüğünüz gibi adın yanında podpisat yazılıb məndə, yəqin sizdə abunə ol və yaxud da izlə butonu var. Həmin butona da tıklamağı xahiş edirəm ki, paylaşılan videolardan ilk siz xəbərdar olasınız və bu videolar sizə hər hansı bir köməyə dəyərsə, bu mənim üçün xoşdur. Uğurlar, bol qazanclar arzu edirəm hər kəsə.